Salam dostlar, qardaşlar, Azərbaycan xalqı. Bu günləri Ağdamın işğaldan azad olan günüdür. Gəlmişik əvvəla Quzanlı Şəhidlər xiyabanında şəhidlərimizi ziyarət edək. Ağdam istimaiyyəti ilə hamımız bir yerdə. Salam olsun, əziz dostlar, bugün Ağdamın alınan günüdür, gəlmişik şəhidlər xiyabanına, Ağdam əhli, başçımız Varuf müəllim də buradadır, bütün Ağdam istimaiyyəti. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin, şükür Allahın bu günlə ki, Ağdamımız azad. Boş vaxt tapan kimi bunlardan. Boş vaxt deyəmi yani böyle. Azca böyle vəsait tapan kimi kömək edirəm. Mən o 6700 şəhidi yazmışdım. Ölmüşəm günlərə 8800 gün eləyim ki, onların bütün ailələrinə il 8 ay eləyim ki, onların hamısına bir gün bir vaxt daha. Hər gün gündə yani, bir evinə gəlir. Mümkündür. Sayımız, bak dünənləri, şəhid sayı çoxdur. Dünənləri 2 dənə qayıb var. Bəli, sıraq verəsiniz. Ondan qabaq nə qəlsin gündə? Elə bu ki, qalın gəlməsi. Bak belə, indi Allah şükür, toyla o, ondan gəlməsi. İnan, belə bir dəqiqə boş vaxtımız o mənada yox. İndi də söyləyir, mən də sizinlə gedərdim o tərəfə. Burada indi tədbir keçirəcəm, dəyərimi masa keçirəcəm. Kim gündür mən biləm ki, əcə gündürlərim açdı, neçə gündür ki, məcə çox sağ olun, Allah sizə can sağlayın. Siz böyük işlər görürsünüz. Bunlar bizim çox vacibli işlərdir. Biz özümüz, öz vətənimizi sevdiyimizi bütün hamıya göstərməliyik ki, biz bu vətəni hamıdan çox sevirik. Söz yox ki, Cənab Prezidentin tapşırığı var bütün ölkədə, bütün işğaldan azad olmuş ölkələrdə, nədir şəhərlərin hamısının günləri qeyd olunur. Amma yerli əhalinin də özünün fəallığı da çox vacibdir. O da Allah'a şükür sizdə var. Biz fəal adamlar. Biz Allah sağ olsun. Özü də vuruqlayır ki, yəni məsəl digər rayonlardan Ağdam seçilir, başqadır. Bir də deyir ki, biz çox uyduq sayımız. Balatka qurmaq istəyirik. Bir də dedi ki, yox, belə olsun. Biz dövlətin burada hamısı Ağdamın qaymaqlarıdır. Elə gəlmir. Söz yox ki, siz istəsəydiniz dövlətin minlərlə insanlar. Çoxdur, minlərlə çox. İnciyənlər də çox oldu. Ona ehtiyac yox. Allah qursa 2025-ci ildə Ağdamda bütün farklı olaraq 30 minə qədər əhali yaşayacaq. İnşallah. 30 minə qədər. İnşallah. Allah doğru eləsin. İstərək kənd, hələ mən elə bir gün ki, farklı olaraq o kəndləri hesablamıram. Şəhərin özündə 24-25 min əhali yaşayacaq. Onda da Allah qoysa şəhər günümüzdə qeyd eləyəcək, hamısını həm eləyəcək. Yəni bu bizim üçün, amma istədiyiniz vaxtı Ağdamla bağlı, istədiyiniz vaxtı, istədiyiniz tədbiri keçirməyə mən sizlə köməkli bir yerdə açıqım. Yəni sizin ürəyinizin istədiyi vaxtı ki, nə istəyirsinizsə onu eləməyə hazırsınız. Allah sizə hər dəqiqə. Çox sağ olun. Keçək indi. Dəyətlərimizdə. Allah deyən Hüseynçiyəm, Azərbaycan vətənimdir. O vətən ki, Qarabağı 30 ildə əsirlikdə azad olub tamam torpaq. Çün güclüyük biz birlikdə. Polad kimi qururluyam, tam sınaram, əyilmərəm. Qanı səni məhv edərəm, silənmərəm, silinmərəm. Şəhidin adından da bunlar. Ədalətdir həqiqətim, mütləq bir zəfər salmışam. Azərbaycan bayrağını Xan kəndindən mən asmışam. Müzəffər bir əskərəm mən, vətənimə canım qurban, ölsün vətən oğulların, qoy vətən, yaşasın Azərbaycan, qoy yaşasın Azərbaycan. Şəhidlərimizin ruhuna bir salavası. Allahümə səllə ələ Muhammed və Ali Muhammed. Qul huvallahu ahad, Allahu samad,
لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله جميع شهيدلرimize رحمت الله سبحانه رحمت الله سبحانه رحمت الله سبحانه Allah senin ruhunu şad eylesin aziz kardeşim. Ve ruhu şad istediğine yet. Bu günleri Müslüman'dan elhamdülillah Allah azattı. Şehitlerimizin mezabına şüphesen çok lazım. Bir gün onların gibi. Evet. Aslında birinci övü de onların gibi. Bağrı Meryem. Özür kapı başından meskul olup. Elbeyağa dövüşlerinden. Mubarak Merim de indi Erbayağı Dövüşü'nün prezidentidir. Çok güzel. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Kime sıratel müstakim, sıratel lezine nemte aleyhim, hayr-ı mazzub aleyhim. Bismillahirrahmanirrahim. Kul huzallahu ehedallahu samet. Men yalit ve len yulad ve len yulad. Allah rahmet eylesin, Allah ruhlarını şad eylesin, ruhları karşısında baş eylesin. Allah basallah rahmet eylesin. Ne yaptı ben kolum be Abdullah, ne yaptı tatlı be Abdullah. Ha bu da benim aziz dostum, kardeşim Şehrin. Ha öyle bu. Vay he. Ben Şehrin burada da. Bir tane abi zahmet olmasın, ben Şehrin Allah rahmet eylesin. Allah canı şehitlerimize rahmet eylesin. Allah'ın kanı sayesinde ne aldım Arda da sıcağı göster. Ne bu var melim? Koydu. O bastı bu var. Bastı bu. Sen o bastı. Bu tane başkası. Ha tam bu. Allah razı olsun. Sağ ol. Artık bunun için. Hamısı bizim ezdimiz. Hamısı bizim. Hamısı bizim düşenimiz. Biliyor Allah rahmet eylesin. Cem şahitlerimize Allah rahmet eylesin. Şahbulaq qalasın Pənahəli xan yaradı. Biz o məkandayıq. Allah ona da gəni rəhmət eləsin. Amin. Cavanşir Batman qılıncın nəsili, törəməsi. Yəni onlar Qarabağ adına böyük işlər görüb. Və bir də sonda bizim üçün, torpağımızın bütövlüyü üçün, namusumuzun, qeyrətimizin təmizlənməsi üçün canından keçən şəhidlərimizin ruhun bir dəqiqəlik sükutlə yad eləyir. İnşallah ruhlarına da salavat zikir eləyək. Allahümme salli ala Muhammed. Allah rəhmət eləsin. Bütün sahələrdə Ağdamlı kimi nümunə olmalıdır. Necə ki bizim tarixi, ənənəvi bizim keçdiyimiz məktəb olub ki, biz hər şeydə öndə yaxşı mənada hamıya nümunə olmuşuq. Bu nümunəni yaşadan insanlardan Allah razı olsun. Amin. Mən çox fəxr eləyirəm ki, bu günlərim Azad Ağdam torpağında, əziz dostlarımla, qardaşlarımla, mənim
müharibə veteran yoldaşlarımla, həkim qardaşlarımla burada iştirakçıyıq. Bugünə çatmamızda ən böyük xidməti olan bizim şəhidlərimizdir. Allah onların məqamını uzaq eləsin. Amin. Allah ordumuzun zabit, əskər, gizir heyətini qorusun. Texnik itkilərin qorusun. Hərbi həkimləri qorusun. Amin. Və sonucunda bu millət ona görə qələbə çaldı ki, bu millət bu qələbəni istəyirdi. Bu millət başqa mövzularda ustupqıya gedər, görməməzlikdən gələr. Amma bu millət Azərbaycan türkü torpaq verməz. Torpaq birbaşa namus məsələsidir. Torpaq qeyrət məsələsidir. O namusu, o qeyrəti bizə qaytaran, bütün o işdə əmək olan, o demək ki, Azərbaycan coğrafiyasında yaşayan 10 milyon 600 min Azərbaycan vətəndaşları, milliyyətindən asılı olmayaraq, hamısı iştirakçı olur. Hər kəs öz cəbhəsində ordunun yanında olur. Bizim istəyimizi, millətimizin qeyrətini, alnımızdakı ləkəni silmək istəyi, hədəfə çatdıran, zərgər dəyikliyi ilə, siyasəti ilə, orduya rəhbərliyi ilə, informasiya savaşı ilə, proksi müharibələrə ləyaqətli cavab verməyi ilə, Ali Başkomandan İlham Aliyevə eşq olsun, biz çox fəxr edirik ki, bizim dövlətimizin başında İlham Əliyev kimi çox gözəl, pragmatik bir siyasi lider durur. Bizim də öz üstümüzə düşən Ağdamın adını yaşatmaq, Ağdamın adına daima yaxşı sözlər demək, dedizdirmək əməlimizlə. Və mən bir də burada xüsusi əməyi olan insanları qeyd eləmək istəyirəm. Və Ağdamda keçirilən tədbirlərdə ən çox əziyyət çəkən bütün bu boyda təzyiqin altına dözən, yaxşı mənada təzyiqin, gəlib gedən qonaqların qabağına çıxan Hacı Ceyhuna hamımız adından dərin təşəkkür edirəm. Allah ondan razı olsun. Və mən bir də deyim ki, əziz qardaşlar, bilin ha, biz keçən dəfə gələndə biz dəfələrlə bu Qaracı qəbristanının mövzusu haqqında 2 dəqiqə sizə məlumat verəyəm. Biraz səbirli olun. Yox, vacib məsələ oldu. Mən sizdən bir dənə xahiş edirəm ki, mən bu çıxışı eləməkdə məqsədim odur ki, biz gəldik burada tortla çay içdik, getdik olmasın. Bizim yadımızda qalan gözəl anlar, gözəl xatirələr, gözəl hamımız duyğuluyuq. Hamımızın içimizin ruhları tərpənir. Allah razı olsun. Biz həyatda qaçqın düşdüyümüz halda belə fərd olaraq sevinçlər yaşadıq. Övladımızın toyunda, nəvəzimiz ad günündə, uşağımız instituta girəndə. Amma torpağın geri qaytarılması sevincinin rəngi tamam başqadır. Tonu da başqadır. Uşaqlar, inanın, mən azdan çoxdan dünyanı biraz gəzmiş adamam, biraz da oxuyan və belə biraz mütaliəsi olan adamam. İnanın, dünyada insanın həyatda bəlkə də bu müharibə olmasaydı biz də dərk eləməyəcəkdik. Əvvəzsiz nemət torpaqdır. Mən həmişə demişəm, rəsmi məclislərdə və əziz dostumun Hacı ilə həmişə görüşlərdə olanda demişəm ki, Ağdamda bir nemət var ki, dünyanın heç birində o nemətdən yoxdur. O Ağdam torpağıdır. Ağdam torpağı ancaq Ağdamda olur. Biz bu məclisi Bakının ən gözəl restoranında da keçirdə bilərdik. Fərq nədədir? Əyğin altında olan torpaq var, ha? O Ağdam torpağıdır. O doğma torpaqdır. Bizim dədələrimizin, babalarımızın ruhu yaşayan torpaqdır. Biz həmi də bu gün bura ziyarətdən bu elə məqamlardır ki, bəlkə də ilk baxışda adi görünə bilər. Bax, təsəvvür eləyin ki, hamımızın əzizlərimiz dünyasını dəyişib. Valideynlərimiz, qardaşımız, bacımız, əmum oğlu, daim nəvəsi. Hamısının son sözü Ağdam olur. O nakam bu dünyadan köçənlərin ruhu şad olsun deyə biz bugün buradayıq. Əslində biz çox şeylərə cavab deyik, məsuliyyət daşıyırıq. Və uşaqlar, bilin, əziz qardaşlarım, əgər sən ailədən çıxırdırsa Ağdamın mərkəzinə ailəni tərənnüm edirdin. Sən ailəni təmsil edirsən. Ağdamdan çıxırdırsa Yevlağa sən Ağdamı təmsil edirdin. Azərbaycandan çıxırsansa Azərbaycan türklərini təmsil edirdi. Amma bizim indən sonraki missiyamız
Ağdamı adına layık şekilde, Ağdamın adına layık şekilde. Ola bilər ki bizim fərdimizin şəxsi keyfiyyətləri Ağdam səviyyəsi qədər olmaz, amma Allah keçsin günahımızdan. Və bir də bizi bu torpağa bağlayan, burada da yazan o atalarımızın ruhudur, şəhidlərimizin ruhudur. Mən həmişə, həmişə demişəm, yenə deyirəm, 44 günlük savaşda, lokal antiterror əməliyyatında, aprel döyüşlərində bizi ayaqda saxlayan, bu millətin ruhun sınmasına qoymayan birinci Qarabağ savaşında 20 minə yaxın verdiyimiz şəhidlərdir ki, onun da üçdə biri ağdamlar olub. Ona görə də sonucunda bizim Qaraacı qəbristanlığı mövzusu ilə bilənlər bilir, bilməyənlər də eşitsin. Bizim dostlarla birlikdə 8 nəfərdən ibarət Ağdama Qayıdış İctimai Birliyi var. Onun sədri mənəm, mavini Hacı Namikdir. Və orada Azərbaycan Ağdamın elə sizin qardaşlarınızdır, dostlarınızdır. Bizim məqsədimiz Ağdam şəhər Qaraacı qəbristanlığının təmiri, bərpası və aktiv qəbristanlıq statusunda fəaliyyətidir. Onun üçün biz 2 ildir əziyyət çəkdik. 1000 dəfə halal olsun. Ölənlərimizin ruhuna da, Ağdam torpağına da, ondan artığını da çəkməyə. Amma bu yolda bizə dəstək olan səlahiyyət sahibləri var ki, onların haqqındanmaq, yəni ədalətsiz yox, biz ədalətsiz adam deyilik, biz həmişə Ağdamlar haqqı deyik. Bu işdə bizə yönləndirmə eləyib, arxamızda duran və bizə düzgün istiqamət verən Vaqif müəllim. Amma sonucunda Qarabağ azad iqtisadi zonasının Prezidentin qoyduğu səlahiyyətli nümayəndəsi Emin Hüseynə cənabları. O bizi ilk dəfə qarşıladı, səmimi söhbət elədi və bu gündə o boyda səlahiyyət sahibi, o boyda sıx iş qrafiki olan insan nə qədər Ağdam cəmaatına, bütün Qarabağdakı olan rayonlar hamısı bizimdir, hamısı bizim əzizlərimizdir. Amma onun Ağdama yanaşması, Ağdam cəmaatına yanaşması, mən elə öz adımızdan, burada iştirak edən qardaşlarımın adından, 208 minlik Ağdam İctimaiyyəti adından Emin müəllimə xüsusi təşəkkür edirik. Emin müəllimin bizim üstümüzdə haqqı çoxdur. Həməşə bizə dəstək olub. Həməşə bizə düz yol göstərib və dediyi sözlərdə əməl edib. Təbii ki, bunlar hamısı Ali Baş Komandan, hörmətli Prezidentimiz İlham Əliyevin tapşırıqları əsasında olub. Biz də onu dərk edirik, onun məsuliyyətini dərk edirik. Bu işdə əziyyəti çəkənlər, onu dəstəkləyənlər, bilməyərəkdən başqa fikirdə olan hamısına təşəkkür edirik. Hamısına təşəkkür edirik. Ali Baş Komandan başda olmaqla, Emin müəllimin kollektivində işləyən Orxan kimi, bizim o dostumuz Faiq müəllim kimi, Ümit müəllim kimi, o cavan kadrlar ki, yəni bizim o Qaraacı qəbristanı necə həssaslığıyla yanaşır. Bəşir müəllim kimi, oğlanlar ki var, bizə qarşı nə qədər diqqət göstəriblər. Onlara təşəkkür borcumuzdur. Ona görə də bu günləri fürsətdən istifadə edib. Hətta burada bu günləri az sayda olsaq da, bu gün yığışdırmağımızın səbəbi ona izin verən Emin müəllimdir. Ona görə də biz ondan nə qədər razıyıqsa, Allah da ondan o qədər razı olsun. Amin. Hamınıza təşəkkür edirəm. Allah sizi qardaşdan əsir eləməsin. Ağdamı ağdam eləyən, bir dənə də son söz deyim. Hamı deyir ki, birdən dostlarım da yanaraq deyir ki, biraz içi yanır. Deyir ki, Ağdam əvvəlki Ağdam olmayar. Uşaqlar, bilin, Ağdam torpağın urvata mindirən, Ağdamın üstündə gəzən belə qeyrətli oğlanlardır. Sizi kimi şərəfli insanlardır, ləyaqətli oğlanlardır. Əsli, kökü, namusu, dediyi sözün üstündə duran, torpaq üçün canım verməyə hər an hazır olan oğlanlardır. İnşallah bu torpaqda yenə Ağdamların cəsarəti, intellekti, mübarizliyi, ən başda duran, zəhmət keçdiyi, bu elə belə torpaq deyil. Bu Xudu Məmmədovun torpağıdır. Famil Meytinin, Əlfi Qasımovun, Şəhmə Rəhbərzadənin, Cəmil Əmirlinin, Ceyhun Mirzəyevin, Müşfiq Hüseynovun, Can Polat kimi oğlanların torpağıdır. Ona görə də Allah ölənlərə qəni-qəni rəhmət eləsin. Torpağının, millətinin təəssüfün çəkən və hər an torpaq həsrəti ilə yanan oğlanların
Allah Teala bütün işlerini aman dilesin. Allah bütün amin. Azerbaycanımızı korusun. Amin. Ordumuzu korusun. Amin. 11'i vuralım. Ya Allah. Bismillah. Ya Allah, gel hadi. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Ağdamın bayram tortu, azad olma tortu kəsilir. Hoş gördük. Allah mübarək eləsin. Belə tortlarımız çox kəsilsin inşallah. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.